Keçən əsrin 40-cı illərində Azərbaycanda yeni bir şəhər yaradılırdı. Amma bu şəhər quruda yox, düz dənizin ortasında inşa edilirdi. Neft daşları adı verilən bura metal konstruksiyaların üzərində qurulurdu. Neft daşlarını tikib qurulmasında ən böyük pay sahiblərindən biri Xanoğlan Bayramova aiddi. Xanoğlan Bayramov neft daşlarında fəhlə olaraq işə başlamışdı. O daha sonra dəniz estakadalarının tikinti və quraşdırma idarəsində çalışıb. Burada öz bacarığı ilə insanları heyran qoyan Xanoğlan Bayramovun təcrübəsindən xarici ölkələrdə də istifadə olunub. Belə ki, Bolqarıstanda Tüleniva adlı neft yatağının tikintisi zamanı o rekord göstəricilər əldə edib. Gənclik illərində belə aktiv fəaliyyət Xanoğlan Bayramova cəmi 25 yaşında sosialist əməyi qəhrəmanı adını qazandırmışdı. Tikinti bitdikdən sonra vətənə qayıdan Xanoğlan Bayramov ümumilikdə ömrünün nə az, nə çox, düz 30 ilini neft daşlarının tikinti və abadlaşdırılması üçün sərf edib.